Vətən müharibəsində qanı ilə tarix yazan qəhrəmanlarımızdan biri də İlyasov Şükür Qəmbəroğludur. 1991-ci ildə Şabran şəhərində anadan olan Şükür İlyasov 2009-2010-cu illərdə hərbi xidmətdə olub. Hərbi xidmətdən sonra bir müddət mülki işlərdə çalışıb. Uşaqlıqdan hərb sənətinə olan sevgisi onu yenidən ordu sıralarına qaytarıb. Şükür, yəni ki, atanı, ananı, vətənini, yəni ki, sevən bir uşaq idi. Doğrudan da həmi də anaya çox bağlı idi. O doğrudan da hərbi xidmətin Bakıda daxili qoşunlarda eləmişdi. Ondan sonra da gəlib elə bir ki, bir işləyirdi. Yəni ki, o sonra meyli vətənini hərbiyə getdi. Vətən müharibəsi başlayan gündən döyüşlərə qatılan Şükür İlyasov Kəlbəcər istiqamətində hərbi əməliyyatlarda iştirak edib. Rovdağ zirvəsinin azad edilməsi uğrunda gedən ağır savaşda isə şəhidlik zirvəsinə yüksəlib. Döyüşdə göstərdiyi şücaətinə görə ölümündən sonra vətən uğrunda və Kəlbəcərin azad olunmasına görə medalları ilə təltif edilib. Əskərdən sonra döyüşə qatılıb, vətən uğrunda və azadlıq uğrunda Murovdağında. Orada da bu müharibə başlayandan 3 gün sonra şəhid olub, torpaqla azadlıq uğrunda. Top komandiri olub, şücaətlə vuruşub, qəhrəmanlıq göstərib, şəhid olub da. Allah bütün şəhidlərə rəhmət eləsin. Şükürün yoxluğu ailəsini üzsə də, onun şəhadəti ilə valideynləri və yaxınları qürur duyur. İlyasovlar ailəsinin daha bir təsəllisi isə odur ki, övladlarının qanı yerdə qalmayıb. Ana, bala ikimizin bir gündədir, bir gündə doğum günümüzdür. O həmişə mənim doğum günümü qeyd edirdi. İndi isə mən şükürü qeyd edirəm. Şükür olmasa ruhu, cismi olmasa da şükürün ruhu yanımdadır. Düzdür, şükür vətənini, anadan əziz vətənini seçdi, torpağını seçdi, bayrağını seçdi. Yəni ki, vətən uğrunda da, yəni vətən uğrunda da o 30 illik azad olunmayan torpaqları 40 günə, yəni ki, bizim gözəl şəhid balalarımız aldı. Əlbəttə orada mənim şəhid Şükür balamın da, yəni o torpaqlarda onun biraz da olsa axır payı var. Yəni onun da o qanı o torpaqlara tökülüb. Hələ yenə də vətən sağ olsun, vətən yolunda gedib. Yoxluğu yəni çox çətindir. Yəni yeri görsənir də, yəni hər daim şəkillərinə də baxırıq. Yəni yeri görsənir. Bütün şəhid qardaşları kimi, yəni heç mən çox insana nəsib olmur da, yəni elə bir şəhid qardaşı olmaq, yəni belə deyək. Yəni, çox fəxr edirəm. Yəni Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qeyd edək ki, 9 yanvar tarixi şəhid Şükür İlyasovun doğum günüdür. Yaşasaydı 31 yaşı tamam olacaqdı. Şəhidin doğum günü ilə bağlı keçirilən mərasimdə rayon icra hakimiyyətinin nümayəndələri, şəhid valideynləri və yerli sakinlər iştirak etdi. Çıxış edənlər 44 günlük vətən müharibəsində ordumuzun qazandığı tarixi qələbədən söz açdılar. Qeyd edildi ki, Müzəffər Ali Başkomandanının rəhbərliyi ilə qəhrəman hərbiçilərimiz qanı, canı bahasına torpaqlarımızı azad etdi. Bu amal uğrunda şəhid olan qəhrəmanlar hər zaman xalqımızın qəlbində yaşayacaq. Mərasimdə məktəblilər şəhidlərimizə həsr edilən şeirlər səsləndirdi. Şəhidlər torpağa yeni can verir. İllərdir yaralı idi Qarabağ. Şəhidlər, qazilər ona qan verir. Tarix unutmayır qəhrəmanları. Bugün Qarabağda dastan yazıldı. Vətən torpağına göz tikənlərin alnına əbədi damğa basıldı.